بسم الله الرحمن الرحيم. Allahın peyğəmbəri sələvatullah, ey Əli, insanlar hər 7 gündən bir özlərini yumalıdır. Buna görə də hətta onun suyunu tədarik görmək üçün gününün yeməyini satıb az qalmalı olsan belə hər cümə qüsul et. Çünki cümə qüsulundan üstün bir olan müstəhəb əməl yoxdur. İslam peyğəmbəri sələvatullah və onun paç əhl-i beyt əleyhissalamdan nəql olunan hədislərə görə günlərin ən fəzillətlisi, ən üstünü cümə günüdür. Bu günün özünə məxsus əməlləri vardır ki, bu əməllər barəsində həm Allah kəlamı olan mübarək Qurani kərimdə, həm də məsum əleyhissalamların hədislərində xüsusilə qeyd olunur. Qurani kərim buyurur, ey iman gətirənlər, cümə günü namaza çağırılanda Allahı yad etməyi tələsin və ticarəti dayandırın, bilsəniz bu sizin üçün nə qədər xeyirlidir. Cümə surəsi 9-cu ayə. Cümə gününün mübarək əməllərindən biri də cümə qüsludur. İmam Sadiq əleyhissalam buyurmuşdur ki, cümə qüslü insanı pak edər və iki cümə arasında olan günahlarının kəffarəsidir. Cümə qüslü təkid olunmuş müstəhəbi əməllərdən biridir. Bu qüsul ən mühüm və təkid olunmuş müstəhəb qüsullardandır. Yaxşı olar ki, imkan həddində bu qüsul tərk olunmasın. Bu qüsulu cümə günü sübh namazından zöhr azanına qədər yerinə yetirmək olar. Müstəhəbdir ki, zöhr azanının yaxın vaxtda yerinə yetirilsin. Əgər gün ortaya dək bu mümkün olmasa, ehtiyat budur ki, əda və qəza niyyəti etmədən həmin gün gün ortadan şam namazına qədər yerinə yetirilsin. Əgər cümə günü qüsul almaq mümkün olmasa, müstəhəbdir ki, şənbə günü sübhdən qürub vaxtına dək bu qüsulun qəzası yerinə yetirilsin. Bir şəxs cümə günü su tapmayacağından qorxarsa, cümə axşamı öncədən niyyətlə bu qüsulu verə bilər. Cümə qüsulu alan zaman müstəhəbdir ki, bu duanı oxusun. Və səlamu aleykum və rəhmətullahi və bərəkətuhu.